Mevla Ali, Ali ibn Abi Talib aleyhisselam bir şəxsiyyət olub ki, yeganə məsumlar içərisində bu iddiada Mevla Ali'ni yazıblar. Hətta bu kəlmə xəsaisi Ali ibn Abi Talib. Yəni bir para sözlər var ki, qeyrəz Ali ibn Abi Talib heç bir məsuma nisbət verilməyib. O söz kəlamlardan biri də Səluni qəblə əm təfqiduni. Soruşun məndən, nədən istəyirsiniz? Nə qədər ki, mən sizin aranızdan getməmişəm. Nə qədər ki, siz məni əlinizdən verməmsiniz. Nədən istəyirsiniz məndən sonra? Yeganə şəxsiyyəti, binəzir, misilsiz şəxsiyyət ki, Əli ibn Əbi Talib əleyhissalam bu iddiada olub. Küfə məscidində mənbərə çıxır və insanlara üzünü tutaraq səslənir. Səluni qəblə ən təfqiduni, inni bituruq səmai ərəfu bituruq ərs. Nədən istəyirsiniz məndən soruşun? Mən göyün yollarına, yerin yollarından, ərşin yoluna, fərşin yolundan daha da dəqiq, agaham, məlumatlıyam. Fə innə indi ilmul əvvəlinə vəl axirin. Adəmdən xatəmə, xatəmdən ta qiyaməti icən bütün elmlər mənim sinəmdədir, mənim içimdədir. Nədən istəyirsiniz məndən soruşun? Və tarixdə yazıb ki, hər kəs bu səluni qəblə ən təfqidunini qeyrəz Əli ibn Əbi Talib əleyhissalam deyib rüsvay olub. Hətta hədislərdə varmış, ağa Mövla Əlinin öz dilindəndir ki, La yəquluha bədi illa muddəin kəzzab. Əgər hər kəs məndən sonra bu səluni qəblə ən təfqiduni kəlməsini desə, o iddia elədiyində kəzzabdır, yalancıdır. Yəni, bunu məndən başqa kimsə iddia eləyə. Bunu qeyrəz Əli ibn Əbi Talib əleyhissalam deməyib və üstəlik bu sözü də həzrət buyurub ki, La yəquluha bədi, bu sözü məndən başqa, məndən sonra, başqa yox ifadənin tam tərcüməsi budur ki, La yəquluha bədi, məndən sonra bu sözü kim muddəyin iddia eləsə, desə ki, səluni qəblə ən təfqiduni kəzzabdır, yalancıdır. Həzrətin sözünün təsdiqin tarix ispatlayıb və bu günə icəndə gəlib çatıb. Sibt ibn Cuzi, əhl-i sünnət aləminin həmbəli məzhəbində ən böyük alimlərindən biridir İbn Cuzi. Böyük əsərləri də var, istinad da eləyirlər və çox yerdə ondan dəlil və sübut olaraq fikir və nəzərlərini gətirirlər, ortaya qoyurlar. Sıratul Müstəqim kitabında gəlib günlərin bir günü Sibt ibn Cuzi gəlir mənbərə çıxır, mənbər üzərindən Mövla Əlinin bu kəlməsində iddiada olur. Deyir o ki, çox dərin məlumatlı insan olub. Sözümüz nədədir? Mə yəlfizimin qovlin illa lədeyhi rəqibunətid. Gərək insan ağzından çıxan sözdə bir düşünsün, bir diqqət eləsin ki, mən nə söz danışıram. Çıxır deyib bunu ki, Mövla Əli deyib, elə mən də bu iddiada varam. Hər kim nədən istəyir məndən? Soruşdum. Yəni bu təkcə Əli ibn Əbi Talibə aid bir sözdür, insanların dilində gəzir. Məndən də nəyin barəsində istəyirsiniz, haqqında istəyirsiniz, soruşun. Bu məsciddə elan edin, necə bizdə məscid xanımlar pərdə bir əgər oradan sual versə, biz bəndə olaraq eşidərik. Pərdə arxasından bir xanım qalxır ayağa, uca səslə səslənir. Bunun eşidə biləcəyi səslə deyil, düzdürmü ki, bu tarixdə qeyd eləyiblər, bunu yazıblar ki, bir gecənin içərisində Həzrətə Əli Kufədən Mədainə getdi, bir gecənin içərisində Kufədən Mədainə getdi və orada Səlmanı dəfn elədi, qayıtdı, dedi, bəli, bu cür rivayət eləyiblər ki, Səlmanı Farsini Əli ibn Əbi Talib əleyhissalam dəfn edib, cənazə namazını qılın. Xanım ardıcə sual edir, bəs niyə görə bir gecə ilə Kufədən Mədainə gedən Əli
Osman 3 gün zibillikdə qaldı, heç onu dəfn eləmədi. Ya Əli xətakardı, ya Osman xətakardı. İstəyirəm bunu mənə izah eləyəsən. Axı bir gecədə Kufədən Mədainə gedən, amma ta yaxınlığında olanı gərək ondan tez edirdi. Bəs niyə etmədi? Dedi, istəyirəm buna cavab verəsən. Bu bir anlıq duruqdu qaldı. Çünki Həzrət buyurub axı hər kəsə gəl, məndən başqa bu iddiada olsa, yalancı olar, bilmədiyini Allah ortaya çıxara. Bu qaldı, qəzəbləndi, bilmədi nə desin. Görərsən, insan bir söz deyərsən, sillədən betər adamı tutanda, başqa bir yola əl atar. Ucadan qayıtdı, dedi, de görüm sən ərindən icazə alıb məscidə gəlmirsən, yoxsa icazəsiz gəlmirsən. Əgər icazəsiz gəlmirsənsə, Allahın lənəti olsun sənə. Allah gəlib gedənizə mələkləri sənə lənət edir. Ta tutulub axı, durub qalıb bu sualın. O cavab, ta Allah dindirir onu həqiqətdə. Xanım dedi, de görüm, Ayşə, Həzrət Əli ilə cəngə gedəndə, müharibəyə gedəndə, Peyğəmbərdən icazə almışdı, yoxsa yox? Sən mənə deyirsən, icazəsiz gəlməsənsə, Allahın lənəti sənədir. De görüm, o icazə almışdı, yoxsa yox? Bunun cavabında aciz qalır və bir söz deyə bilmir. Hətta Qutadənin də bu tarix yazıb iddiası olur. Qutadə də təfsiri də var, hətta böyük şəxsiyyətlərdəndir. Deyir, bir günü minbərə çıxır. O da iddia edir ki, Səlun qəblə ən təfqidumi. Bu, Əli ibn Əbi özdə o yerdə ki, Mövla Əli dayanmışdı, məsciddə bu ifadəni demişdi, həmin məsciddə, həmin minbərdən gəlir, insanlara bu xitab edir. Səlun qəblə ən təfqidumi. Bu, Əli ibn Əbi Talibin xüsusiyyətlərindəndir, elə mən də o elmə malikəm. Nədən istəyirsiniz, məndən soruşun. Deyir, elə bu deyəcək həmin, onların arasından bir kişi qalxır ayağa. O Həzrəti Süleyman Peyğəmbərlə danışan qarışqa, onun hekayəsini bilirsiniz. Deyir, Süleymanla danışan qarışqa, deyir, görüm, erkək idi, dişi idi. Əlbət ki, erkək oldu, dişi oldu, nə dərdə dəyər ha? Amma Allah istəyir, rüsva eləsin, çünki Mövla Əli buyurub, hər kəs bunu məndən başqa, məndən sonra iddia eləsə, o kəzzabdır, yalancıdır. Bir anlıq duruxur, axı ayə, hədis qarışqanın hekayəsini nəql eləyir, onun başqa hadisəsini danışmır. Bu bir anlıq dərk eləyir, deyir, mən nəfsimə uyaraq təkəbbürlü elədim. Allah da bunu mənə bir dərsi ibrət olaraq istədi, deyə ki, sən o iddiada olma. Deyir, ömrünün axirinəcə bunu dilinə gətirmədi. Səlunu qəblə ən təfqidunin. Məqatil ibn Süleyman, hətta Məfatihül Cinanda bir duası da var. Hirzi İmam-ı Zeynül Abidin baxsaz, bir bəndi bundan ibarətdir ki, İlahi, keyfə ədukə və ənə. Hədisdə varımız, rivayətdə varımız Məqatil ibn Süleyman nəql eləyir. Əgər kimin hacət ola, sidqi qəlbinə 100 dəfə bunu oxuya, hacəti rəva olmasa, desin Allah lənət eləsin Məqatil ibn Süleymana. Gör, bu duadan nələr görüb ki, deyir 100 dəfə oxu, hacəti ala bilməsin, denən Allah lənət eləsin Məqatil ibn Süleymana. Duanın birinci bəndini deyən, İstirəm o duanın əzəmətini biləsən, bu niyə bu dərəcədə? İmam buyurur, İlahi, keyfə ədukə və ənə. Allah, mən istirəm səndən bir şey istəyəm, hərənin bir hacəti var da dindirsən, hərənin o qədər dərdi var burada, dərdini hər kəs kiməsə açıb demir ki. İstirəm səndən bir şey istəyəm, baxıb görürəm, keyfə ədukə və ənə. Əlimi qaldıranda, bir düşünəndə necə bir şey səndən istəyim ki, axı mən mənəm, mən özümü yaxşı tanıyıram, mən bilirəm hansı günahın sahibiyəm, günahlarım yadıma düşəndə qollarım da yanıma düşür, nəsə istəyə bilmirəm. Deyir, bir az keçdikdə düşünürəm və keyfə əxtə uğracaq minkə və ən, minkə və əntə ən, düzdür mən mənəm. Düzdür mən mənəm.
Amma ümidimi də səndən necə kəsim ki, axı sən də sənsən, düzdü mən mənəm. Günahın saysız, günahın sahibiyəm. Amma ümidimi səndən necə kəsim ki, sən də sənsən. Dörd sətirdən ibarətdir, birinci sətri budur. Bu Məqatil İbn Süleyman da, ta məqsədim bu Səlunu qəblə ən təfqidunidədir, bir gün qalxır, Əhl-i sünnətin o məşhur müfəssirlərindəndir, təfsir yazarlarından gəlir mənbərə çıxır, bu duanı, bu sözü kəlamı oxuyur ki, Səlunu qəblə ən təfqidunidə. Bu, o birsilərindən fərqli olaraq deyir, Allahın ərşindən başqa nədən istəyirsiniz məndən soruşun? Ərşdən başqa nədən soruşsunuz mən sizə cavab verəcəm? Deyir, onların içərisindən bir nəfər qalxır, Məqatil İbn Süleymana deyir, de görüm, o ki, Həzrəti Adəm əleyhissalam həcci icra edən ilk şəxsdir. Həzrəti Adəmin vaxtından həccin əməlləri, o əməllərdən biri də baş qırxma halıdır. Və əziz hacı qardaşlarım, hacı xanımlar bilər, gedməyənlər də məsələ kimi bilər, Allah gedməyənlərə, gedənlərə dubarə nəsib eləsin. Həccin əməllərindən biri budur ki, baş qırxmaq. Başı qırxandan sonra ehramdan çıxırsan, o əməllərin hamısını demə qəstimiz yox. Və başı da gərək ilk gedən üçün özü öz başını qırxa bilməz. Gərək başqası onun başını qırxsın. Başqası onun başını, həzdə olan onun başını qırxsın. Deyir, de görüm, Həzrəti Adəm əleyhissalam ki, ilk şəxsi həcci icra eləyən və o əməllərdən də bir iki baş qırxmaq idi və hacı öz başını da qırxa bilməz. Həzrəti Adəmdən başqa bir kimsə 40 ildə Həzrəti Adəmlə Həvva bir-birini yer aləmində görməyiblər. Cəbəl-ür-Rəhmə dağı var, Ərafat çölündə o hacılar bilir. O bir-birini 40 ildən sonraki orada görüblər. Həcci icra eləyəndə bəs Həzrəti Adəmin başını kim qırxıb de görüm? Demirsən, ərşdən başqa məndən nədən soruşun, sor, mən deyim sizə. De görüm, bəs orada Həzrəti Adəmin başını kim qırxıb? Bu qalır və etiraf edir ki, bu sual səndən yox, Allah tərəfindən məni rüsvay edilməsi üçün Allah sənə ilham etdiyi bir sualdır. Və anlayır ki, bəli, mən ki düşündüm bu, Əli ibn Əbi Talibin xüsusiyyətlərindəndir, xeyr. Elə bu kəlmə Mövla Əli ibn Əbi Talibin xüsusiyyətlərindəndir. Allah rəhmət eləsin, mühəddisi qummi nəql edir. Bunu 10-cu imamımız, İmam Əli Yənnəqə əleyhissalamdan soruşurlar. Bir gün Vasiq Billah, Əbbası xəlifələrindən bir məclis təşkil edir və dövrdə ən məşhur olan qaziləri, alimləri yığır. Bu sualın cavabını heç kim verə bilmədikdə məclisə İmam Hadi əleyhissalamı, İmam Əli Yənnəqə əleyhissalamı dəvət edirlər. Həzrət o sualın cavabını bu cür elan edir ki, Allah Cənab-ı Cəbrəil əleyhissalamı yer aləminə nazil edir. Behiş və əladan, cənnətdən yaqut gətirərək Həzrəti Adəm əleyhissalamın başına çəkir və Həzrəti Adəm əleyhissalamın başının tükü tökülür. Bir sözlə, Həzrəti Adəm əleyhissalamın başını Cənab-ı Cəbrəil əleyhissalam qırxıb. Əlbət, tarixdə çoxdur ki, insanlar, alimlər bu iddiada olub ki, Səluni qəblə ən təfqiduni, hamısında bu iddianın ardıcə Allah bir nəfər peyda edib, qəlbinə bir sual ilham edib ki, Həzrətin o sözü öz təsdiqini tapıb ki, La yəquluha bədi, mən bu sözü ki deyirəm, məndən sonra hər kəs bu sözü muddəin iddia eləsə kəzzab, yalancıdır. Allah onun yalancı olduğunu orada rüsva edib.